Ağdam üçün yeni dövr başlayır. Bizim böyük planlarımız var. Prezident İlham Əliyev Ağdamın işğaldan azad olması münasibətilə xalqa müraciətində belə deyib. Bildirib ki, Ermənistan işğal etdiyi ərazilərdə hər şey dağıdıb. Amma Azərbaycan bütün rayonları bərpa edəcək. Torpaqların abadlaşdırılması ilə bağlı tədbirlər görüləcək. İlk növbədə minalardan təmizləmə işləri aparılmalıdır. Bu da çox vaxt apara bilən bir məsələdir. Çünki mənfur düşmən böyük əraziləri minalaşdırıb. Ondan sonra infrastruktur layihələri ilə bağlı artıq göstəriş verildi. Mövcud olan infrastruktur təhlil edilir. Bizim indi peyk imkanlarımız var və digər imkanlar var. Mən Füzuli və Cəbrayıl rayonlarına səfər edərkən artıq yeni qısa müddət ərzində salınmış yoldan istifadə etdim. O müvəqqəti yoldur, amma hər halda bu yoldan istifadə etmək olar. Yəni, bütün bu işləri biz görəcəyik və bizim böyük qayıdış planımız hal-hazırda tərtib edilir. Dövlət başçısı deyib ki, Ağdamın işğaldan azad edilməsi şanlı hərbi qələbə nəticəsində mümkün olub. Əgər Azərbaycan Ermənistanı döyüş meydanında məğlub etməsəydi, Ermənistan öz xoşu ilə bizim torpaqlarımızdan çıxmayacaqdı. Azərbaycandan fərqli olaraq Ermənistan ordusunda fərariliyin baş alıb getdiyini xatırladan Prezident İlham Əliyev qeyd edib ki, işğalçılıq siyasəti və kin-ədavət ideologiyası Ermənistanı bugünkü rəzil duruma salıb. Mən ölkə prezidenti və Ali Başkomandan kimi maraqlıyam ki, bölgəmizdə, Cənubi Qafqazda artıq ədavətə son qoyulsun və normal indi işgüzar münasibətlər qurulsun. Hər halda biz bunu istəyirik. Və müharibə dövründə, mən demişəm, bir də deyirəm, bizim erməni xalqı ilə heç bir problemimiz yoxdur. Biz erməni xalqına qarşı etnik təmizləmə aparmamışıq. Necə ki, onlar bizə qarşı aparıblar. Biz onların tarixi abidələrini dağıtmamışıq. Biz onları qoruyuruq. Və bildiyiniz kimi, bu məsələ ilə bağlı önəmli addımlar atmışıq. Biz onların şəhərlərini dağıtmamışıq. Halbuki dağıda bilərdik. Şanı götürəndən sonra Xan kəndini dağıtmaq nə böyük problem idi. Bir gün ərzində dağıda bilərdik. Elədikmi biz bunu? Yox. Amma onlar nə günə saldılar bizim şəhərlərimizi? Ona görə bizim erməni xalqı ilə problemimiz yoxdur. Və bir də demək istəyirəm ki, vahid Azərbaycan dövlətində yaşayan bütün xalqlar bərabər hüquqlara malikdir. O cümlədən erməni xalqı minlərlə erməni Azərbaycanda yaşayır. Onlara bir söz deyən var ölkəmizdə? Yox, normal Azərbaycan vətəndaşları kimi yaşayırlar. Və əminəm ki, bugün Dağlı Qarabağda yaşayan ermənilər də gün gələcək, başa düşəcəklər ki, onlar üçün yeganə yol Azərbaycan xalqı ilə yan-bayan yaşamaq, qonşuluq şəraitində yaşamaq və bütün bu çirkin əməllərdən əl çəkməkdir. Dövlət başçısı deyib ki, Ermənistan tərəfdən səsləndirilən güya Dağlı Qarabağdan 90 min ermənin qaçması haqqında məlumat yalandı. Dağlı Qarabağ ərazisində və işğal edilmiş torpaqlarda 2-ci Qarabağ müharibəsinə qədər maksimum 60-65 min insan yaşayıb. Prezident xəbərdarlıq edib ki, Azərbaycana qarşı istənilən təxribat cavabsız qalmayacaq. Hər kəs bunu bilsin, özümüzü müdafiə etmək üçün istənilən addım atacaq. Öz vətəndaşlarımızı müdafiə etmək üçün istənilən addımı atacaq və heç kim bizi saxlaya bilməz. Bu 44 gün ərzində bütün dünya gördü. Heç kim bizim qabağımızda dura bilməz, bizə şər qoya bilməz. Və bizə müharibənin ilk günlərində şər qoymaq istəyən, hədələmək istəyən, şərləmək istəyən ölkələrin, bəzi qərb ölkələrinin nümayəndələri sərt cavabımızı aldılar. Gördülər ki, biz o ölkələrdən deyirik ki, kiminsə qabağında baş əyək. Və mən də o liderlərdən deyirəm ki, kimdənsə nəsə qəbul edim, hansı sözü. Artıqlaması ilə cavab vermişəm və verəcəm lazım gəldikdə. Ona görə, əgər erməni faşizmi bir də baş qaldırsa, əgər bizə qarşı hər hansı bir təhribat törədilərsə, 10 qatını alacaqlar, 10 qatını və heç kim bizi durdura bilməz. Və hal-hazırda Qarabağ bölgəsində mövcud olan coğrafi vəziyyət
bizim elbette ki imkanlarımızı kat kat artırıp sadece olarak haritaya bakmak kifayettir ki herkes görsün ki kimin elinde hansı imkanlar var. Prezident çıxışında Avropa təsisatlarının ikili standartlarına da toxunub. Bildirib ki, Ermənistanda müxalifətin təqibi, hətta etiraz edən insanlardan birinin öldürülməsinə baxmayaraq Avropa Şurası susur. Biz beynəlxalq hüququnun kənarında bir iş görməmişik, deyən dövlət başçısı bildirib ki, Azərbaycan güc amilinin önə çıxmasını nəzərə alaraq hazırlıq görüb və ordusunu gücləndirib. Bu gücü topladıq, lazım olan anda vurduq, əzdik düşmənin başını. Elə əzdik ki, onu əbədi yadda saxlayacaq. Əbədi, o damğanı vurduq. Azərbaycan xalqı müzəffər xalqdır. Azərbaycan ordusu müzəffər ordudur. Biz döyüş meydanında qələbə qazanmışıq, siyasi müstəvidə qələbə qazanmışıq, torpaqlarımızı işğalçılardan azad etmişik. Bugün Ağdamın azad olunmasını mən xalqıma böyük qürur hissi ilə bu xəbəri çatdırıram, bu müjdəni verirəm və bugün bizim yaşadığımız günlər, yaşadığımız anlar əminəm ki, hər bir azərbaycanlının yaddaşında əbədi qalacaq. Biz tarix yazırıq, yeni tarix. Xalqımızın, ölkəmizin yeni, şanlı tarixini yazırıq. Bu zəfər tarixidir. Bundan sonra biz ilk növbədə işğaldan azad edilmiş torpaqlara vətəndaşlarımızın qaytarılmasını təmin etməliyik. Bütün gücümüzü səfərbər etməliyik. Bütün maddi imkanlarımızı səfərbər etməliyik ki, tezliklə vətəndaşlarımızı doğma torpaqlarına qaytaraq. Bir daha əziz xalqım, əziz Ağdamlılar, sizi bu gözəl tarixi hadisə münasibətilə ürəkdən təbrik etmək istəyirəm. Sizə can sağlığı, xoşbəxtlik arzuluyuram. Ağdam bizimdir, Qarabağ Azərbaycandır.